Sotuvçularına yazma, sotuvçularına defol.
Həmişe şu anasını razı kılığan fərzəndini, işlerini, ruhacını, bərəkəsini verib qoyadı Allah dala. Şu fərzəndinizə işlerini, ruhacını, bərəkəsini verib, ya təkidlə bütkənimizdik. Sağ salamət, tulub taşıb, bağrınıza qaytib gelişdik biz təkrar və təkrar yaratkəndən sorab qılamız. İndi Xuda xalasa, bizə ilk birinci ali məqsədimiz təbriklərə barışdan şu sizə oxşağan Muniz, müxtərəm anacalarımız bir çıraylı dualarını alıb veriş. Ana şu səfərdə yürgən fərzəndlərinizi, yaqınlarınızı şu qatarı bizlərdən bir dua qılsanız, Xuda xalasa. Amin. Aytın. Amin. İşlərinizə bərəkət versin. Tapqanlarınız həmişə yaxşı günlərə buyursun. Şükəm tuğulğan günləri qutlu mübarək olsun. Bala sağ salamat oynayıb gülüb kisəyə kəramətinə bərəkət ver. Tapqanları həmişə toylara buyursun. Xudayım gəlinən baxtına taxtına süyənsiz. Sizlərin işlərinizə rivac olsun. Tapqanlarınız həmişə yaxşı günlərə buyursun. Bala canınızla oynayıb gülüb yeməklə Allah niyə sərəsin. Amin. Aytdım ana canım. İlahi sizlerin işlerinizde rivac vergeyip, mündi günlerden köpüsünü gördüyü sizler. Şu Rozay Ramazan ayında hemenize sağ salamatlık, tırışlık tatlılık, işlerinize muhak rivac dilimiz. Ana şu seferdeki ferzinetlere yakınlara bir özünüzü minnet alsanız bildirip koyu benimle. Dua, duasız bildiriyorum, tilek bildiriyorum.
şu balam Merdanbek bilen ükem Daniya hamma yürse sağ salamet yürsün. Ahmet bu Ahmet alıp gelsin. Ne o iş işlese işlerine bereket olsun. Şu bana ne o dilep durgan bozalar ona min min merta kaytsın ballarıma. Sağ salamet yürsünler. Rahmat deymiz, salomat bo'linglar. Onajonimiz umrlaringiz uzoq bo'lsin. Ya bir tabriklarni boshida aytib o'tganimizdek, xudo xolasa bir Alloh taolo nasib etib ana shu bir umra ziyoratlarida borib kelishlikni yaratgan nasib etgan bo'lsin deymiz. Shu Alloh taolo shu payg'ambar yoshingizdan kelib tabriklab o'tirib, shu 90 va 100 ga to'ldi degan vaqtdan kelib, ana shu og'ay tug'onlar, farzandlar, nevaralar bilan birgalikda tabriklab, sizni quvontirib, ana shu butun dunyoni shodliklari bilan, butun dunyoni boyliklari bilan topib bo'lmaydigan duolaringizni olib o'tishni yaratganni o'zi nasib etgan bo'lsin deymiz. Ana shu elimizda ana shu sizni farzandingizga o'xshagan mehrli, oqibatli, muhabbatli farzandlarni safi kengayaversin deymiz. Biz ana shu farzandlarni sog'inchli salomlarni, tabriklarni yetkazib qo'yishda davom etamiz. Salomat bo'linglar. Rahmat sizlarga.